Mingəçevir Politexnik İnstitutunun bazasında yaradılan Mingəçevir Dövlət Universiteti bugün ilk olaraq qapılarını tələbələrin üzərinə açıb. Universitetin akt zalında təntənəli açılış mərasimi olub. Tədbirdə çıxış edənlər müəllim və tələbə kollektivini yeni dərs ili münasibəti ilə təbrik ediblər. Mingəçevir şəhərində fəaliyyət göstərən orta məktəblərdə də Bilik günü münasibəti ilə tədbirlər olub. Gələcəkdə